Mərkəzi Bankın yeni bina tikmək istədiyi, Tarif Şurasının qiymətləri artırdığı, bunun nəticəsində isə bir ilə yaxındır ki, Survivor-dakından daha çətin şərtlərdə sağ qalmağa çalışan Azərbaycan vətəndaşlarının da bu qərarların narazılığının artdığı dövrdə həmişəki kimi Prezident İlham Əliyev İmam Mehdi kimi AzTV-nin efirinə zühr etdi və məmurlar üçün tənqidləri ard-arda düzdü. Maraqlısı isə budur ki, seçkilərin saxtalaşdırıldığı vətəndaşların bələdiyyə sədrlərini belə seçə bilmədiyi ölkədə tənqid olunan və xalqı talayan digər məmurlar da vətəndaşlar yox elə məhz İlham Əliyev ya da atası vəzifəyə təyin edib. Razılaşma isə belədir ki, bu məmurların əli ilə xalqı daha çox soymaq üçün qərarlar qəbul etsin. Xalq bu qərarlardan şikayətləndikdə isə efirə çıxıb həmin məmurları tənqid edərək qəhrəman prezident obrazını yaratsın. Tənqid olunan məmurlar isə elə prezidentin çıxış müddətində öz mülklərini artırmağa davam edir. Gəlin onların bir neçəsinin var dövlətinin cüzi hissəsinə nəzər yetirək. Bəli, siyahı davam edir elə. Fövqəladə Hallar Nazirliyi mənə nazir müraciət edib, icazə verin, orada biz Fövqəladə Hallar Nazirliyinin Qarabağ regional mərkəzini yaradaq Şuşa şəhərində. Yenə də eyni məqsədlə. Yenə də torpaq, hələ ki orada indi heç kim yoxdur. Yenə də hasar, yenə də nə bilim, tikanlı məftil, iqamətgah. Azərbaycana tikinti materialları, beton, asfalt, kərpiç, gips, kimyəvi məhlullar, dəri, pambıq, tekstil, süd, şirə, ərzaq konservləri, siqaret, spirtli içkilər, piano, CD, DVD monopoliyasına baxan Fövqəladə Hallar Naziri Kamaləddin Heydərov bu məhsulların istehsalını və ya satışını həyata keçirməklə yanaşı, o bank, turizm, kənd təsərrüfatı, sığorta və tikinti sahələrində fəaliyyət göstərən 250-dən artıq şirkətə sahibdir. Bu şirkətlərin əksəriyyəti Gilan Holdingin çətiri altında birləşib. 1961-ci il təvəllüdlü Azərbaycanda otellər kralı və monopolist kimi tanınan Kamaləddin Heydərov 23 ildir nazir postundadır. 11 il gömrük komitəsinə rəhbərlik edən Heydərov, gömrük orqanlarında yaradılan monopoliyanın banisi kimi tanınır. 2006-cı ildən o Fövqəladə Hallar Naziridir. Wikileaks hələ 2010-cu ildə yayınladığı sənədlərdə bildirir ki, Heydərovlar ailəsi meyvə şirkətlərinin istehsalından tutmuş daşınmaz əmlak bazarına qədər böyük biznes imperiyasını nəzarət edib. İqtisadi qüdrətinə görə bu ailə Paşayevlər və Əliyevlərdən sonra Azərbaycanda ikinci yerdə durur. Heydərovların yaratdığı Gilan Holdingə İlham Əliyevin qızları da şərik olub. Kamaləddin Heydərov Heydər Əliyevin zamanından hakim ailəyə ən yaxın məmurlardan biridir. Azal, onun da rəhbəri mənə müraciət etmişdir ki, Azalın hansısa qurumunu Şuşada yaratmaq istəyirlər. Bu prinsipcə absurddur. Ona da lazım sözləri demişim, bir yerdə oturur yerində. Cahangir Əskərov 24 ildir ki, Azalın prezidentidir. İyulun 11-də Prezident İlham Əliyev, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cahangir Əskərovu 70 yaşı yubileyi ilə əlaqədar şərəf ordeni ilə təltif edib. Araşdırmaçı Həbib Müntəzir yazır ki, Azal Dövlət Konserni rentabilsiz fəaliyyətinə görə hər il dövlət büdcəsindən 100 milyonlara vəsait alır. Dövlət konserninin maddi texniki bazasında bütün məsrəfləri dövlətin üzərinə yükləyir. Cahangir Əskərov Azərbaycan dövlət büdcəsini dağıtmaqla yanaşı vətəndaşlara aviabiletləri qonşu dövlətlərə nisbətən 10-12 dəfə baha qiymətə satmaqla da gəlirlərini artırıb. İsmayıllı rayonu Bəzov bulağının yaxınlığında 8 hektarlıq ərazidə və sudan düşərgəsi adlanan ərazidə özünə dəbdəbəli düşərgə tikdirib. 9 tikilidən ibarət olan seyrangahda bir ədəd iri malikanə, bir ədəd isə daha kiçik villa mövcuddur. Digər tikililərin nələr olması haqqında məlumat yoxdur. Ərazidə 1 hektarlıq göl və helikopter dayanacağı da var. Jurnalist Hafiz Babalı yazır ki, Əskərovun Naftalonda 5 ulduzlu oteli və müalicə mərkəzi var. Ailəsinə məxsus Qarabağ Resort and Spa 5 ulduzlu otel və müalicə mərkəzi var. Sağ tərəfdəki yaşıl dairə vertolyot meydançası. Soldakı bir neçə hektar sahədə tikilən villa və hovuz Əskərov Həmzəyevə cütlüyünün şəxsi mülküdür. O qeyd edib, Gürcüstanın Batumi şəhərindəki Grand Gloria otelinin Cahangir Əskərovun ailəsinə məxsus olduğu heç kimə sirr deyil. Gürcüstanın Ədliyyə Nazirliyindən əldə olunmuş reyestr çıxarışına görə 31 milyon dollar investisiya dəyəri olan Grand Gloria oteli 2010-cu ilin fevralın 16-sında Tiflisin Kırçanis rayonu Qorqasarlı küçəsi 3 hüquqi ünvanında qeydiyyatdan keçmiş Gloria LLC-nin mülkiyyətindədir. Qeydiyyat sənədlərinə görə
nizamname kapitalı 3.393.000 olan şirkətin 50,76 faizi Azal prezidentinin arvadı Zərifə Həmzəyevaya, 24,62 faizi qızı Cəmilə Əskərovaya, qalan 24,62 faizi isə digər qızı Məlahət Əskərovaya aiddir. Dövlət sərhəd xidməti bu təklifi indi desəm yəqin ki, mənim kimi indi Azərbaycan xalqı da güləcək. Mənə zəng edib deyir xidmətin rəisi ki, icazə verin bir sərhəd xidmətinin Şuşa zastavasını yaradaq. Dedim ki, Şuşada sərhəd var. Deyirəm də mənə, Şuşada sərhəd var yoxsa yox? Deyir, yoxdur. Deyir, nə zastava yaradırsan? O boyda indi sərhədimiz indi bizim yaranır. Ta şimaldan canıba qədər. Kəlbəcərdən Cəbrayıla qədər, Ermənistanla sərhəd. Cəbrayıl rayonunda İranla sərhəd. Gedir orada yaratdı. Şurada nə işin var sənin? Yenə də gəlim, oturum, yerləşim, iqamətgah qurum, hamısı da dövlət hesabına. Bugün Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin rəisi vəzifəsini daşıyan General Elçin Quliyevin və ona sıx bağlı olduğunu bildirən bəzi generalların Binədə, Novxanıda, Nabranda, Qusarda və ölkəmizin digər səfalı bölgələrində 100 hektarlarla torpaq sahələri, müxtəlif növ meyvə bağları, fermer təsərrüfatları, bir çox mülkləri, obyektləri və digər əmlakları var. Bir sözlə, onların sahib olduqları var dövləti sadalamaqla qurtarmaq heç cür mümkün deyil. Bəzi iddialara görə, bu şəxslərin Bakı şəhərində neçə-neçə mənzilləri var ki, onların həmin mənzilləri fantastik məbləğdə kirayəyə veriblər. Düşündürücü hal odur ki, bu şəxslərin təkcə ölkəmizin ərazisində deyil, hətta xarici ölkələrdə, o cümlədən Türkiyənin müxtəlif şəhərlərində, Praqada, Şveçariyada və dünyanın başqa-başqa ölkələrində bahalı evləri bir neçə milyon manatlarla dəyərləndirilən bahalı villaları var. Hal-hazırda iş o yerə gəlib çatıb ki, həmin şəxslər əldə etdikləri küllü miqdarda var dövlət hesabına, ölkəmizin aparıcı dövlət qurumlarına öz adamlarını yerləşdirməyi də bacarıblar. Yəni, onlar belə bir addımları ilə dövlət içində dövlət yaradaraq bir növ sabiq nazir Eldar Mahmudovu kölgədə qoyublar. Bəzi iddialara görə, bugün Dövlət Sərhəd Xidmətinin rəisi ölkəmizin müdafiə naziri olmaq arzusu ilə yaşayır və o, belə bir niyyətini çin etmək üçün az qalır ki, dərdən qabıqdan çıxsın. Mən bunların hamısını cəzalandıracaq, hamısını. Yəni, necə lazımdır? Otursun, hələ öz yerində, öz işi ilə məşğul olsun. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub, bildirimləri açmağı unutmayın.